Yunis Səfərov tərəfindən güllələndikdən sonra komaya düşmüş və hazırda İsraildə xəstəxanada olan Gəncə şəhərinin icra başçısı Elmar Vəliyevin mülkləri barədə mətbu orqanlarda məlumatlar yayılmaqdadır. Avropa info saytının verdiyi xəbərə görə Elmar Vəliyevin əsas mülk və torpaq sahələri Gəncə və onun ətrafında olan istirahət bölgələrindədir. Özü də Vəliyev bu əraziləri qanunsuz olaraq ələ keçirir. Göygöl rayonunun Mixaylovka və Yenizov kənd bələdiyyələrinin sosial perspektivi üçün nəzərdə tutulmuş 3 hektar torpağı Elmar Vəliyev zəbt edib. Adı çəkilən kəndlərin sakinləri dəfələrlə Göygöl rayon icra hakimiyyətinə müraciət etsə də heç bir tədbir görülməyib. Avropa infoya adının çəkilməsini istəməyən bələdiyyə sədri bildirib ki, 2 kənd Elmar Vəliyev burada özünə böyük bir qəsr tikdirdikdən sonra su üzünə həsrət qalıb. Hacıkənd istirahət mərkəzinə bitişik olan alma bağı ərazisində kəndə gələn 4 kilometrlik su boru xətti ancaq Elmar Vəliyevin villasının hovuzuna axır. Bizlər susuzluğa görə kənddən köçmək məcburiyyətində qalmışıq deyə bələdiyyə sədri bildirdi. Kənd sakinləri Elmar Vəliyevin razılıq olmadan digər rayon sakinlərinə nə torpaq, nə də ki, mülk sata bilirlər. Kənd sakinlərindən biri Vəliyevin Yeni Zod və Mixaylovka kəndinin kəsişməsində olan villasının fotosunu çəkərək Avropa infoya göndərib. Xəbərdar net saytı isə Elmar Vəliyevin Mixaylovka kəndində olan 6 villasının görüntülərini yayıb. Nəzərinizə çatdıraq ki, qeyd olunan informasiyalar Azərbaycanda gündəlik yenilənən xəbər portallarından götürülüb. Kanal 3 olaraq məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.